Dəm qazı daha iki nəfərin həyatına son qoydu. Azərbaycanlı gənc İranda edam edildi. Güclü qar səbəbindən İsmayıllı Laxıcı yolu bağlandı. Rusiyanın Belqrad vilayətində hərbi təyyarə qəzaya uğradı. Onlarla insan həlak oldu. Süni şagird sıxlığına qarşı birinci sinifə qeydiyyatda dəyişiklik edildi. Təfərrüatlar İTV Xəbərdə. Salam, hər vaxtınız xeyirli olsun. İTV Xəbərin 15 buraxılışını təqdim edirik. Studiyada Murad İbrahimoğludur. Nizami rayonu Köroğlu metro stansiyasının qarşısındakı mağazalardan birində qətl törədilib. Taksi sürücüsü 33 yaşlı Nurlan Məmmədov öldürülüb. Araşdırma zamanı onu bıçaqlayaraq öldürməkdə şübhəli bilinən şəxsin tanışı olduğu məlum olub. Qətlə şəxsi münasibətlər zəminində yaranan mübahisənin səbəbi olduğu bildirilir. Hadisədən sonra şübhəli şəxs könüllü olaraq polisə təslim olub. Faktla bağlı cinayət işi başlanılıb. Göygöldə evdən ana və qızın meydi tapılıb. Hadisə Göygöl şəhərinin Rövşən Nəsibov küçəsində qeydə alınıb. Əraziyə hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub. Həlak olanların dəm qazından boğularaq öldüyü ehtimal olunur. Ölkə ərazisində yağıntılı hava şəraiti davam edir. Hazırda Bakıya və Abşeron yarımadasına qar yağır. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, havanın temperaturu hazırda 1 dərəcəyə dək istidir. Axşam saatlarında isə 0 dərəcəyə inəcək. Yağıntılı hava şəraiti bölgələrdə də davam edir. Yağıntılar axşam tədricən kəsiləcək. Havanın temperaturu 1 dərəcədək isti qeydə alınır, axşama doğru 0 dərəcəyə yaxın olacaq. Yağıntılı hava şəraiti və arabir güclənən şimal-qərb küləyi ilə əlaqədar yollarda görünüş məsafəsinin məhdudlaşacağı, gecə və səhər nisbətən yüksək ərazilərdə yolların buz bağlayacağı ehtimal olunur. Azərbaycanın bölgələrində, eləcə də Qarabağ və Şərqi Zəngəzur zonasında yağıntılı hava şəraiti davam edir. Bəzi yerlərdə arabir qar yağır, yağıntılar intensiv xarakterlidir, axşam tədricən kəsiləcək. Yollar buz bağlayacaq, yanvarın 25-də Bakıda və Abşeron yarımadasında, eləcə də bölgələrdə yağmursuz hava şəraiti müşahidə olunacaq. Ötən gecədən başlayan güclü qar nəticəsində İsmayıllı Laşıcı yolunun bağlandığı bildirilir. Bəs hazırda yolda vəziyyət necədir? Bununla bağlı ən son məlumatları bizimlə canlı bağlantıda olan əməkdaşımız Rəşad Rəşidov təqdim edəcək. Salam Rəşad, buyurun, söz sizdədir. Hər vaxtınız xeyirli olsun Murad, sizi və tamaşaçılarımızı İctimai Televiziyanın canlı efir vasitəsilə İsmayıldan salamlayıram. Xatırladım ki, ötən gün axşam saatlarında İsmayıllı və ətraf rayonlara yağmağa başlayan qar gecə saatlarında daha da intensivləşdi və bu saatlarda da davam edir və bunun yəni yağan qardan sonra məsələ İsmayıllının bir sıra kəndləri ilə rayon mərkəzinin əlaqəsi kəsilmişdi. Bunlardan əsasən Lahıç, Gəndov, Qaraqaya kəndlərinə gedən, eyni zamanda Brovdal istiqamətinə gedən yol bağlanmışdı və avtomobillərin gediş-gəlişi çətinləşmişdi. Bütün bunlara baxmayaraq səhər saatlarından əraziyə texnika cəlb olundu və sözü gedən Lahıç, İsmayıllı yolu hazırda açıqdır. Sürücülər hərəkət edə bilirlər. Digər çətinliklər isə belə deyək, Lahıç dəmirçi yolundadır. Paralel olaraq bölgədə hazırda qarın yağması davam etdiyindən eyni zamanda Bakı-Şamaxı Yevla avtomobil yolunun axsı dolaylarından keçən hissəsi, həmçinin Muğanlı İsmayıllı avtomobil yolunun bəzi hissələrində buzlaşma var və buna görə də sürücülər bir qədər ehtiyatlı davranmalıdır. Axşam saatlarında xüsusilə havanın buzlayacağını nəzərə alaraq və eyni zamanda qarın yağmasını ehtimal edilir və bütün bunlar nəzərə alınmaqla sürücülər alternativ olaraq Bakı-Qazax yolundan istifadə etməlidirlər. Hələlik bizdən bu qədər, söz sizdə.
Təşəkkür edirik Rəşad ətraflı məlumat üçün. Bakının Səbail rayonunda Azneft dairəsində iki avtomobil toxuşub. Baş yolu gözləməyən avtomobil digər nəqliyyat vasitəsinin yoluna çıxıb. Nəticədə qəza qaçılmaz olub. Hadisə nəticəsində avtomobillərə ciddi ziyan dəyib. Bir nəfər xəsarət alıb. Bir neçə gün öncə sosial şəbəkələrdə Masazır qəsəbəsindən Memar Əcəmi metro stansiyası istiqamətində hərəkət edən 525 nömrəli avtobusun videosu paylaşıldı. Görüntülərdə nəqliyyat vasitəsinin bir tərəfə əyilmiş halda hərəkət etdiyi görünür. Əməkdaşlarımızın məsələ ilə bağlı araşdırmasından sonra məlum olub ki, bu sərnişinləri narahat edən yeganə hal deyil, onların narazılığına səbəb olan digər məqamlar da var. İzləyək. Dəfələrlə olur da burada. Xalq, millət qalır yerdə. Yəni, hər gün bu halla üzləşir? Hər gün, hər saat, hər dəqiqə. Bir də ki, avtobusun əyildiyini də gördük. Belə hallarda tez-tez olur. Dəfələrlə burada astronovkalarda hələ avtobusdan sərnişinləri töküblər yerə. Dəfələrlə. Şahid yona, bəli. Son zamanlar bir ayda haradasa istifadə edirəm, hə, yararsız vəziyyətdədir aşağı. Hansı hallar müzdəşmək olur, içində minmək mi olmur, yoxsa ne? Minmək olmur, çox sıxlıq olur, interval aralığı, ardıcılığı çox olsa yaxşı olar. Söhbət bu dəfə 525 nömrəli avtobusdan gedir. Bu avtobus demək olar ki, 5 dəqiqədən bir gəlir. Amma intervalın kiçik olması sizi aldatmasın. Çünki avtobus 2-2, bəzən 3-3 gəlsə də, onlardan əksəriyyəti Zəngilan şəhərciyinə, cəmi bir neçəsi isə şəhərə tərəf hərəkət edir. Sərnişinlərin sözlərinə görə Masazır Əcəmi metro stansiyası istiqamətində hərəkət edən bu avtobusların nasaz vəziyyətdə olması azmış kimi, hər dayanacaqda bir neçə dəqiqə dayanması getdiyi ünvana gecikənlərin əsəblərini tarıma çəkir. Avtobus saatı bir saata gəlir Əcəmidən bura. Yəni, asla bu dolmanın boş vaxtı yoxdur. Yəni, çox narahatçılıq, çox əsasında, çox rahatçılığı yoxdur. Demək ilə ki, təhlükə ilə gedib gəlirik. Ən böyük təhlükə isə günün pik saatlarında yaşanır. Məsələ ilə bağlı daşıyıcı şirkətdən deyildi ki, problemindən xəbərdardılar. Bunun üçün günün pik saatlarında xəttə 9 rezerv avtobus buraxılır və onların qrafikə uyğunlaşması üçün avtobuslar hər dayanacaqda 20-30 saniyə kimi gözləməli olur. Şirkətdən təhlükəli vəziyyətdə hərəkət edən görüntülərlə bağlı da açıqlama verildi. Bildirildi ki, avtobusun o vəziyyətdə hərəkət etməsinin başlıca səbəbi qəsəbənin müəyyən hissələrində yolların yararsız halda olmasıdır. Sözü gedən avtobuslarla bağlı cavabdeh qurum Yerüstü Nəqliyyat Agentliyindən isə bildirildi ki, 17 avtobus 8 dəqiqə intervalla sərnişinlərə xidmət göstərir. Günün pik saatlarında avtobusun keçdiyi küçə və prospektlərdə, Masasır qəsəbəsi Şamakink adlanan ərazidə müşahidə edilən sıxlıq səbəbindən marşrut xəttində ləngimələr yaranır. Qeyd edək ki, daşıyıcılarla mütəmadi olaraq keçirilən görüşlərdə onlar qarşısında gündəlik xəttə çıxan nəqliyyat vasitələrinin sayının sərnişin tələbatına uyğun tənzimlənməsi və hərəkət cədvəlinin ciddi riayət olunması ilə bağlı məsələ qaldırılır. O da vurğulandı ki, hazırda yeni avtobusların alınması istiqamətində danışıqlar aparılır. Yaxın müddətdə müqavilə bağlanması nəzərdə tutulur. Nə deyirik? Ümid edək, nəzərdə tutulan müqavilə yolda hər hansı bir faciə baş verməyənə kimi imzalanır. Səbinə Şükürova, Arif Həsənov, İTV Xəbər. Asan xidmət mərkəzlərində Elm və Təhsil Nazirliyi tərəfindən göstərilən xidmətlər bölməsində birinci sinifə elektron qeydiyyat prosesi ilə bağlı məktəblərin mikro ərazi üzrə ünvanları açıqlanıb. Yenilik bu ildən paytaxt məktəblərində süni şagird sıxlığının qarşısının alınması məqsədi ilə tətbiq olunur. Qeydiyyatla bağlı mikro ərazilər müvafiq icra hakimiyyəti orqanlarının təqdim etdikləri dislokasiyaya uyğun müəyyənləşdirilib. Daimi qeydiyyatı olmayan valideynlər üçün isə şagird sıxlığı olmayan məktəbləri seçmək imkanı yaradılacaq. Əsas məqsəd xüsusilə növbəti il birinci sinifə
gedəcək valideynləri əvvəlcədən öz yaşadıqları, daimi qeydiyyatda olduqları ünvanlar üzrə yerləşən məktəblərlə tanış etməkdir. Xüsusilə tədris ilinə başlanan dönəmdə vətəndaşların çoxsaylı müraciətlərini əvvəlcədən emal etmək məqsədilə bu addıma atılıb və 15 yanvar tarixindən etibarən bugün olduğumuz 7 saylı asan xidmət mərkəzi ilə birlikdə baş şəhərində yerləşən 5 və 6 saylı asan xidmət mərkəzlərində yerləşən təhsil pəncərlərində bu tip müraciətlərin qəbuluna start verilib. Əlavə olaraq 146.1 baş şəhər üzrə təhsil idarəsinin qaynar xətti və yaradılmış elektron poçt ünvanı vasitəsilə də vətəndaşların müraciəti qəbul olunur. Bugünə qədər olan statistika 403-ə bərabərdir. Mənim 5 yaşlı oğlum var. Bu ilin sentyabrında 1-ci sinifə qəbul olacaq. Və o haqda mən sual verməyə gəlmişdim ki, bizdə elə bir ki, mən başqa yerdə qeydiyyatdayım, lakin bu ərazilərdə kirayə qaldığım üçün bilmək istəyirdim ki, burada bu ərazidə mən uşağımı hansısa məktəbə qəbul ola bilərmi? Və çox sağ olsunlar ki, mənim sualımı cavablandırdılar, yön verdilər, problemi həll etməyə mənə köməklik göstərdilər. Fevralın 7-sinə təyin olunan növbədənkənar prezident seçkiləri ilə əlaqədar Milli Məclisin mətbəəsində seçki bültenlərinin çapına başlanılıb. Çap prosesinin gedişi və yaradılmış şəraitlə tanış olan Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov bildirib ki, seçki bültenlərinin çapı bir həftəyə yekunlaşacaq. Səs vermə zamanı həssas təbəqədən olan insanların seçki hüquqlarının təmin olunacağını vurğulayan Məzahir Pənahov həmçinin bildirib ki, seçkiləri izləmək üçün indiyə qədər 64 minə yaxın müşahidəçi qeydiyyatdan keçib. Onlardan 400-ü beynəlxalq müşahidəçilərdir. Bir iki gündən sonra artıq burada kifayət qədər demək bülletenlər hazır olanda ucqar dairələrdən, yəni birinci Naxçıvan, sonra ucqar rayonlardan yerləşən dairələrin demək biz komissiyalarını dəvət edirik. Onlar da məcəllənin tələbinə uyğun olaraq nümayəndə heyəti gəlir və buradan demək rəsmi şəkildə bülletenləri təhvil alırlar, çatdırırlar dairələrə, sonra da 3 gün qalmışa qədər onlar məntəqə seçki komissiyalarına bu bülletenləri rəsmi şəkildə təqdim etməlidirlər. Davam edirik. Rusiyanın Belqrad vilayətində İL-76 hərbi təyyarəsi qəzaya uğrayıb. Hərbi nəqliyyat təyyarəsinin göyərtəsində olan 74 nəfərin hamısı ölüb. Rusiya Müdafiə Nazirliyi faktı təsdiqləyib. Bildirilib ki, təyyarənin göyərtəsində dəyişdirilmək üçün Belqrad vilayətinə aparılan Ukrayna Silahlı Qüvvələrinin əsir götürülən 65 hərbi qulluqçusu, təyyarənin 6 ekipaj üzvü və onları müşahidə edən 3 hərbçi olub. Əraziyə hərbi kosmik xidmətin komissiyası cəlb olunub. Türkiyə parlamenti İsveçin NATO-ya üzvlüyünü təsdiqləyib. Türkiyə Böyük Millət Məclisində millət vəkillərinin çoxu bu qərarın lehinə səs verib. Parlamentin gündəliyinə daxil olan məsələ Prezident Rəcəb Tayyip Erdoğanın fərmanından sonra qüvvəyə minəcək. Türkiyə parlamenti İsveçin NATO-ya daxil olmasını təsdiqləyib. Belə ki, 346 millət vəkilindən 287-si İsveçin üzvlüyü barədə qərarın lehinə səs verib. Alyansın baş katibi Jens Stoltenberg'in qərara münasibəti gecikməyib. Türkiyə Böyük Millət Məclisinin İsveçin NATO-ya üzvlüyünü təsdiq etməsini alqışlayıram. İnanıram ki, Macaristanla təsdiq prosesini ən qısa zamanda başa çatdıracaq. Bütün NATO müttəfiqləri Vilnüsdə İsveçi ittifaqımıza qoşulmağa dəvət etməyə razılaşdılar və İsveç öz öhdəliklərini yerinə yetirdi. İsveçin üzvlüyü NATO-nu daha güclü, bizi isə daha təhlükəsiz edəcək. Türkiyə bir ildən artıqdır ki, İsveçin sorğusunun ratifikasiyasını uzadırdı. Rəsmi Ankara bunu Türkiyənin təhlükəsizliyini təhdid edən qruplara qarşı İsveçin loyal münasibət sərgiləməsi ilə əlaqələndirirdi. Burada söhbət əsasən Türkiyədə terror təşkilatı kimi tanınan PKK qruplaşmasından gedir. Nə dəyişdi bu 20 aylık zaman zarfı içərisində? İsveç kendi geleneği itibariyle, kendi kültürü itibariyle nelerden vazgeçti, neye evet dedi. Ona yakından baktığımızda şunu görüyoruz. Yani İsveç anayasasını değiştirdi. İsveç yasal düzenlemeler getirdi. İsveç PKK iltisaklı insanları hem tutukladı hem yargıladı. Ve dolayısıyla bununla birlikte işte mekanizmalar geliştirildi, temsilciler atandı. Yani Türkiye'nin güvenlik hassasiyetleri, terörle mücadele hassasiyetleri dikkate alındı. Rəsmi Stokholm eyni zamanda terrorla mübarizədə Ankara ilə sıx əməkdaşlığa söz verib.
Təbii ki, Türkiyə Böyük Millət Məclisinin təsdiqi əvvəllər bağladığımız müqavilələri dəyərli etdi. Biz 2022-ci ildə Madriddə NATO-nun zirvə toplantısında üç tərəfli memorandum haqqında razılığa gəldik və saziş daha sonra Vilnius'da bağlandı. Bu müqavilələr qüvvədə qalır. Terrorla mübarizəmiz Türkiyə ilə sıx əməkdaşlıq çərçivəsində davam edəcək. İndi Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğanın parlamentin ratifikasiya etdiyi sənədi imzalaması qalır. Beləliklə, hazırda Macarıstan NATO-nun yeganə ölkəsidir ki, parlamenti İsveçin üzvlük ərizəsini hələ ki ratifikasiya etməyib. İsveç münasibətlərimizin dostluq səviyyəsinə qalxması üçün heç bir addım atmır. Hüquqi baxımdan bu münasibətlər indi müttəfiqlik hesab olunur, lakin bunu dostluq hesab etmək olmaz. Buna görə hesab edirəm ki, alyansa qoşulmaq bugün İsveç üçün prioritet deyil. Qeyd edək ki, İsveç Finlandiya ilə birlikdə 2022-ci ilin mayında NATO-ya üzvlük üçün ərizə verib. Hər iki ölkə həmin ilin fevralında Rusiyanın Ukraynaya hücumundan sonra neytrallıq siyasətindən imtina ediblər. İsveç artıq NATO-nun böyük təlimlərinə qatılır. Bu ölkələr NATO-ya qəbul olunandan sonra Rusiya ticarəti üçün əhəmiyyətli sayılan Baltik dənizi faktiki alyans daxilində qalacaq. Rusiyanın NATO ilə sərhəddi 1215 kilometrdən 2600 kilometrə çatacaq. Bunun böyük hissəsi artıq NATO-ya üzv olmuş Finlandiyanın payına düşür. İranda 2022-ci ildə keçirilən ümumxalq etirazlarında həbs olunan güneyli gənc etirazçı Məhəmməd Qubadlı edam edilib. O, həbs olunduğu Kərəç şəhərinin Qızılhisar zindanında öldürülüb. 22 yaşlı gənc dini hökumətə qarşı üsyana qoşulduğu üçün dar ağacından asılıb. Məlumata görə Məhəmməd Qubadlının ailə üzvləri onun edam xəbərini həbsxananın qarşısında öyrəniblər. Amerika Birləşmiş Ştatları prezidenti Joe Bidenin Virginia ştatında çıxışı tamaşaçıların qışqırıqlarına görə bir neçə dəfə kəsilib. Belə ki, prezident danışmağa başlayandan dərhal sonra bir nəfər Fələstinə dəstək şüarı səsləndirərək onun sözünü kəsib. Həmin şəxs zaldan çıxarılsa da, daha bir nəfər eyni sözləri qışqırmağa başlayıb və yenidən prezidentin çıxışını kəsib. Bidenin tərəfdarları isə daha 4 il şüarı ilə fəalların səslərini üstələyiblər. Və sonda, zərifliyi, sadəliyi və incəlik. Bütün bunlar moda paytaxtı Parisdə keçirilən yüksək moda həftəsində nümayiş olunub. Müxtəlif lüks brendlər özlərinin yeni kolleksiyasını təqdim ediblər. Parisdə ilin ilk yüksək moda həftəsi keçirilir. Dünya şöhrətli brendlər Fransanın paytaxtında 2024-cü ilin yaz-yay kolleksiyalarını nümayiş etdirirlər. Maria Grazia Curie yeni kolleksiyasında qadın zərifliyi və yaşlanma prosesinin təbiətini araşdırıb. Dizaynerin şousu kifayət qədər sadə obrazların nümayişi ilə başlayıb. İlk dəfədir ki, muar parçadan istifadə edirəm. Bu, qalın ipək çox vacib bir tekstil üslubudur. Keçmişdə hökümdarlar və din xadimlərinin libaslarının hazırlanmasında məhz bu parçadan istifadə olunub. Modellərə nəzər saldıqda təmkinli rəng palitrasına üstünlük verildiyi hiss olunur. Fransa moda evinin komandası fərqli kəsim və fakturalara üstünlük verib. Təqdim olunan hər bir model zərifliyin təntənəsidir. The palette color is magnificent and also the light is beautiful. Müvafiq işıqlandırma fonunda palitradakı rənglərin gözəlliyi yüngül parıltı nəzərə çarpır. İlk dəfə idi ki, bu üslubu sınadım. Gələcəkdə bu yenilikdən daha geniş istifadə etməyi düşünürəm. Daha bir brendin defilesi isə ağ libaslı Margaret Qualley'nin podiuma çıxması ilə start götürüb. Aktrisanın üzərindəki dünya şöhrətli brendin vizit kartı olan gödəkçə yaxasının fərqli kəsimi ilə diqqətləri cəlb edib.
Brendin təqdim etdiyi digər obrazlarda da zərifliyi və incəliyi tərənnüm edən detallar üstünlük təşkil edib. Dünya şöhrətli moda evlərinin seçilmək uğrunda bir-biri ilə yarışa girdiyi Paris Yüksək Moda Həftəsi yanvarın 25-inə dək davam edəcək. Belə dəyərli izləyicilər, İTV Xəbərdən bu saata bu qədər. Növbəti buraxılışımız saat 18-də olacaq. Sağ olun, salamat qalın.